Sentyabrın 28-də Daşkəsən istiqamətində şəhid olmuş kapitan Fərid Dursunovun Qaxın Qorağan kəndindəki məzarı üzərində Azərbaycan bayrağı ilə yanaşı Türkiyənin Qalatasaray klubuna məxsus bayrağın olması xəbəri sosial mediada sürətlə yayılıb. Artıq bu məsələ Qalatasaray klubunun diqqətinə çatdırılıb. Qalatasaray klubu şəhidimizin məzarını ziyarət edəcək. Bu barədə CBC Sportun şərhçisi Gündüz Abbaszadə Facebook paylaşımında bildirib. Qalatasarayın növbəti oyunlarından birində stadionda şəhidimiz Murad Məmmədovun səs yazısı dinlənəcək. Fərid yazılı forma ilə oyuna çıxacaqlar. Ailəsi Qalatasarayın oyununa dəvət olunacaq. Klub şəhidimizin məzarını ziyarət edəcək. Qalatasaray prezidentinin köməkçisi Yusuf Günay biraz əvvəl telefon danışığımızda mənə bunları dedi. Fərid və Muradın ailəsinin nömrələrini də istədi. Tapdıq, göndərdik. Bununla yanaşı Türkiyə televiziyalarında bu haqda xəbərlər olacaq. Ümid edirəm ruhları şaddır. Qeyd edək ki, Fərid Dursunovun atası Fazil Dursunovun Azvision AS saytında verdiyi açıqlamaya görə bayrağı məzarın üzərinə şəhidin Zaqatalıdan olan dostları gətirib taxıb. Videoların devamı için YouTube kanalımıza abone olmayı unutmayın.